İsmayılıda Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə vətənimizin müstəqilliyi uğrunda canınından keçən şəhidlərin xatirəsinə həsr olunan vila yürüş keçirilib. Yarış iştirakçıları əvvəlcə 20 yanvar hadisələrində şəhid olanların xatirəsini 1 dəqiqəlik sükutla yad ediblər. Dinc insanlara qarşı törədilən dəhşətlər bir daha xatırlanıb. Sovet imperiyasının tępədən dənnağa də silahlanmış hərbi gövərlərinin qarşısına əlyanın çıxan igid oğul və qızlarımızın silinməz tarix yazdıkları vurğulanıb. Turnirdə ümilikdə 45-ə yaxın həvəskar idmançı iştirak edib. Yürüş mərkəzi meydandan Şəhidlər xiyabanınadək ərazini əhatə edib. Şəhidlər xiyabanına yürüş edən idmançılar şəhidlərin məzarı üzərinə gül çiçək düzüblər. İdmançılar mərkəzi meydana geri qayıdaraq yürüşü sona çatdırıblar. Aynata İsmailın qarağa çıxır və təqdim edir. Amma 2-5 aprel tarixləri üçün belədir ki, həm ordumuzun erməni iş rəhbəri Əli İman verdiyi bu gün burada yığılmağımızın da məqsədimiz ondan ibarətdir ki, Azərbaycanın şərəfli səhifələrindən olan 20 yanvar faciəsindən 27 il ötür ə buna görə biz İsmailə gəncləri bu günlərin İsmailı rayon Gəzə və İdman dairəsə bircə təşkilatçılığı ilə velayətləş təşkil etmişik. Velayətləş rayon mərkəzindən şəhər küçələri ilə hərəkət edərək Şəhədlər xiyabanına qədər olan məsafəni qət edəcəyik. Şəhədlərimizin ruhu şad olsun. Allah rəhmət eləsin.